bugünkü gündə bəzi insanları görürük ki, yəni çox boşluq görürlər hər bir şeyi. Depressiyadadılar. Maddi şeylərlə özlərini müalicə etmək istəyirlər. Amma bu müalicəni əldə edə bilmirlər, sağala bilmirlər. Çünki həqiqi mutmainlik, həqiqi xoşbəxtçilik qəlbdə olur. Əgər həqiqətən qəlb güclü olarsa, qəlb qüvvətli olarsa, qəlb imanlı olarsa, insan rahat olur. Necə ki Allah Azza və Cəllə Qurani-Kərimdə Rəd surəsində buyurur ki, bilin ki, qəlblər yalnız Allahı zikr etməklə rahatlıq tapır. Başqa heç bir maddiyyatla qəlb rahatlıq tapa bilməz. Bu mümkün olan bir şey deyil. Allah vəd verdiyi kimi onu əgər xatırlayarıqsa, onun dininə iman gətirəriksə, o zaman bizim qəlbimiz rahat olar. İkinci Allahın vədlərindən bağışlanma. Allah Azza və Cəllə bizə bağışlamağı vəd edir. Necə ki Allah Azza və Cəllə Qurani-Kərimdə buyurur ki, kim pis iş görərsə və nəfsinə zülm edib sonra Allahdan bağışlama diləsə, Allahı bağışlayan və rəhimli olaraq görər. Əgər bizlər günah edəriksə, bu günahdan sonra tövbə edib Allahdan bağışlanma diləyəriksə, Allah vəd verir ki, bizi bağışlayacaq, bizə rəhm edəcək.